Aleyküm herkese. Kamera quraşdırma servisi olaraq biz bugün Əlövsət əmimizgildə qapı qollarımızı və domofonumuzu, həmçinin kameralarımızı quraşdırdıq, təhvil verdik. İcazənizlə gəlin Əlövsət əmimizgilin zəngini sıxaq. Həmişə dediyimiz kimi Bismillah. Bəli. Salam aleyküm. Aleyküm salam qardaş. Səsim necə gəlir? Necə eşidirsiniz? Yaxşı, normal. Sizin də səsiniz çox gözəl gəlir. Qapını açardınız zəhmət olmasa. Əl qapısına yoxsa böyük darvaza? Balaca qapını. Tamam. Xeyirli olsun. Xeyir işlərdə istifadə olunsun. Sağ ol, təşəkkür Çox sağ olun. Diqqətinizə çatdırmaq istəyirik ki, avtomatik qapı qolları da quraşdırıldı. Avtomatik qapı qolları domofonumuza da inteqrasiya olundu və telefon vasitəsilə domofonumuzu, həmçinin qapı qollarımızı dünyanın istənilən yerindən nəzarət edə bilirik, qapılarımızı açıb bağlaya bilirik. O cümlədən də qapımızın maşında istifadə etmək üçün pultu da var. Gəlin bismillah deyək, qapımızı açaq. Bismillah. Qapımız açılarkən diqqətinizə çatdırmaq istədiyimiz məqamlardan biri də budur ki, mütləq quraşdırılan zaman fotosellər quraşdırılmalı. Xoş gördük Elşən qardaş. Qapınız xeyirliyə açılsın, həmçə xeyir işlərə açılsın, xeyir işlərə gələk. İşimizlə bağlı ira təkliflərinizə hər zaman açığıq. Allah xeyir versin işlərinizə inşallah. Minnətdaram. Mən də sizdən razıyam. Servis olaraq, xidmət olaraq, həm gözəl usta olaraq. Təşəkkür edirik. Çox sərgəli iş gördünüz. Deməli, həyəti nəzarət kameraları, nəzarət kameraları quraşdırıldı. Görüntü olaraq da, hissiyat sensor olaraq da hamısı gözəl işləyir. Sonra qapıya domofon quraşdırıldı. Əsas böyük darvazayı da kənardan idarə etmək üçün elektron qollar quraşdırıldı. Maşından kənardan gələndə, maşından elə aralıdan, küsədən pulta vurursan aktiv olunur. Xüsusi zövqü var. Bəli. Həmçinin nəzərinizə çatdırması bu full komplekt gedir. Yəni kamera, domofon və qapı qolları. Və mən orada bir şey qeyd edeyim ki, çox əziyyətli bir işiymiş usta üçün yəni. Yəni kənardan göründüyü kimi asan deyil. Döyüş asan görsənə bilər, amma çox əziyyət çəkdiniz. Yəni görünən iş də budur ki, adicə bir darvaza divarında görünür ki, fotosellərdir, domofondur, nəzarət nədir onun adı? Kameralar. Kameralarından başqa o sensor quraşdırılıb. Burada heç bir şunur görsənilmir. Qəbul edici antenamızdır, həm də xəbərdarici şunur sistemi yoxdur, görsənmir. Yəni bunu divarların içəridən işlədim hamısına. Təşəkkür edirəm buna görə də delini. Həyətdə də bir əlavə bir artıq şunur çəkimində də heç bir səliqəsizlik görmürəm. Tam keyfiyyətli, səliqəli şəkildə peşəkar necə deyirlər, servisin adımıza yaxınlaşan regionda Bərdədə belə bu cür xidmət göstərildiyini sizə görə demirəm, səmimi deyirəm. Yəni fikirləşmirdim hətta belə ki, bu cürlə sərgəli iş görürlər. Buna görə də addenizə sağ ol deyirəm. Minnətdarıq. Biz də bizim üçün xoş sözləriniz üçün sizə ayrıca təşəkkür edirik. Yox, əziyyət çəkmişsiniz, onun haqqını vermək lazımdır. Həmçinin biz də elə izləyicilərimizə qeyd eləmək istəyirik ki, yəni biz çox yerlərdə səfərlərdə oluruq. Yəni Azərbaycan xalqı qonaqpərvərdir. Bir də qonaqpərvərliyində bir üst zirvəsində var. Bəlkə də bu qeyri-adi olacaq. Yəni Elşən bəy bizə belə deyim də xüsusi diqqət ayırdı. Bir də simavarı demək, bəs elə ki, simavarın arxasında nə gəlir? Sağ ol, təşəkkür edirəm. Minnətdaram, xeyirli işlərdə istifadə olunsun. Bir şey də qeyd edeyim ki, qapımız örtüldüyü zaman, yəni bağlayaq qapımızı, fotosellərin önəmini deyirik. Deyək ki, avtomobil, maneə qarşısından keçdiyi zaman diqqətiniz qapılarımız dayandı. Yəni avtomobili və insanı sıxmır. Maneəyə qarşı tədbirlidir. Bəli, maneəyə qarşı avtomatik açılır. Bu da təhlükəsizliyinizi təmin eləmək üçündür. Həmçinin qapılarımızı domofonumuz vasitəsilə də idarə eləmək olur. Qapılarımızı bağlayaq təkrar. Telefonla da idarə eləmək olur. Başqa ərazidə, hansı ölkədə olursan ol da. Video çox uzun olmasın deyə sözlə qeyd edeyim. Qarşısında durduğumuz zaman, xarici ölkədə olduğumuz zaman zəng gəlir birbaşa telefonumuza. Telefonumuzdan istəsək balaca əl qapısını aça bilirik, qarşı tərəfdən danışa bilirik. Ehtiyac varsa avtomobil içəri girədirsə, böyük qapıları da telefonumuzdan aça bilirik. Keçək içəri, domofonumuzdan da qapımızı açaq. Keçək. Domofonda da aydın şəkildə görsənir, səs də gözəl görsənir. Həm də qeydiyyatı da var. Bəli, kim nə vaxtla gəlib, gedib, hamısını bilirik.
O cümlədən diqqətinizə çatdırmaq istəyirik ki, qabaqdan soyuq qış ayları gəlir. O cümlədən qarşıdan Allah ömür versin, isti yay ayları gəlir. Evimizdən həm yaşlı nəsil üçün, həm xanımlarımız üçün, övladlarımız üçün çöl qapını küləkli havada, yağışlı və isti havada açmaq və soyuq havada açmaq çox da arzu olunmaz olduğundan domofonumuzda belə bir funksiya var. Böyük qapıların açılması. Bismillah deyək, böyük qapılarımızı açaq. Bir dəfə toxunduqda açılır, ikinci səfər toxunduqda bağlanılır. Bismillah. Və budur, domofonumuzun komandası ilə qapımız açılmaya başlayır. Bizi çöldə avtomobilimiz gözləyir. Domofonumuzun komandası ilə qapımız açıldı. Həmçinin qeyd etdiyimiz kimi mobil telefonumuz vasitəsilə də qapılarımızı idarə etmək mümkündür. Hal-hazırda qapının qarşısını görürük, toxunuruq komanda olan bölmə tərəfə və keçirik yan tərəfə. Bu balaca kilit işarəsi kiçik qapının idarəsidir. Həmçinin də toxunduq, 2 dənə kilit gəlir. Doğruluq, yəni kiçik qapının açarı, toxunuruq. Açın, bəli, aç. Balaca qapının açarı açıldı. Həmçinin də böyük qapını da buradan bağlaya bilirik. Həmçinin də toxunuruq, komanda verir qapını bağla. Sual verir ki, əminsiniz, yəni qapını bağlayaq. Bəli. Və budur, telefonumuzdan da artıq qapımızın bağlanması prosesini həyata keçirə bilirik. Diqqətiniz üçün çox sağ olun. Sizin də belə qapı qollarına və domofona, həmçinin qapı qolları quraşdırılıbsa və yaxud da domofon quraşdırılıbsa, bir-birinə inteqrasiya olunmayıbsa, servisimizə müraciət edə bilərsiniz. Hörmətlə, kamera quraşdırma servisi.